Mən 6 aydır bu ölkədə, Azərbaycanda deməli bir şəhid evladının başına mümür müsabət açan Sahil Babayevdən və Bərdə Desinfestinin müdiri Vidadi Kərimovdan danışacağım. Kanalımıza video göndərən Ağdam rayonundan məcburi köçkün Fətəli Qurbanov prezidentə müraciət edib. O iddia edir ki, 6 aydır onun sosial yardımını kəsiblər. Vətəndaşın sözlərinə görə bununla bağlı icra hakimiyyətinə və Ağdam rayon deputatına müraciət etsə də hələ məsələyə baxan yoxdur. Mən onu bildirmək istəyirəm ki, mənim 6 aydır sosial müavinətimi Sosial Müdafiə Naziri və Bərdə Desinfesinin müdiri sosial müavinətimi kəsibdir aldığım yerdə. Mən indi buradan dövlət orqanlarına müraciət eləmək istəyirəm ki, hal-hazırda mənim evlatlarım evdə yoxdur, 3 yaşlı evladım, evdə yataq xəstəsi var, onlar da hamısı öz anası gibi gəlib aparıbdı, yəni uşaqlara ac qalmamaq üçün. Mən buradan Ali Başkomandana bildirmək istəyirəm ki, bu torpaq yolunda şəhid olanın evladına bu cürə bunlar Sahil Babayev yezidlik edir. Bunlar bizə deməli zülüm verirlər. Bizim səsimizi adiyyatı orqanlara çatdıra bilmirik. Biz hal-hazırda pis vəziyyətdəyik. Özüm məcburi köçkünəm. Asma xəstəliyindən əziyyət çəkirəm. Bütün sənədlərimin hamısı yerində olsa da baxın bu deməli bu mənim atamdır. Bu atamın kitabıdır. 1992-ci ildə Ağdərə döyüşlərində şəhid olub. Deməli bu qəzetidir. Bu jurnalıdır mənim atamın, onu deyin biləsiniz. Deməli mənim sənədlərimin hamısı öz qaydasında yerində olsa da baxın görün, evdə onkoloji xəstəyəm. Bütün sənədlərimin hamısı yerində. Özüm də asma xəstəliyindən əziyyət çəkirəm. Artıq dərəcədə xahiş edirəm ki, baxın bir dənə də mənim xaladinliyimə. Mənim xaladinliyimdə yəni heç nəyim yoxdur. Burada bir dənə yaz qazanıdır, dairə heç nə yoxdur. Deməli, baxın mənim xaladinliyimə, görün mən uşaqlarıma ət tapıb verə bilmirdim ki, uşaqlarım ət yetsin. Ümumiyyətcə, heç bir meşok un almağa mənim imkanım yoxdur. 7-ci aya keçib, bir şəhid evladına verdiyi zülümdən baxın. Mən bununla yaşayıram. Ali Başkomandan, mən bununla yaşayıram. Biz sizə prezidentimiz, mən bununla yaşayıram. Mən fısqıtmayla yaşayıram. Asma xəstəyəm, ağır dərəcə asmatikəm. Mənə Bərdənin desinfesinin müdiri və Sosial Müdafiə Naziri zülüm verir. Mən Bərdənin icra hakimiyyəti Vidadi İsayev cənablarına da mən bu şikayətimi bildirmişəm. O tapşırıq versə də hələ də mənim işimə baxan yoxdur. Mən deməli müraciət edəmişəm Ağdam rayonun deputatı Bəxtiyar Əliyevə də müraciət elədim ki, məni burada bunlar yezidlik edir, məni burada sıxırlar, mənim sosial müavinətimi ala bilmirəm, mənim sosial müavinətimi kəsiblər. Onlar da təkrar Sosial Müdafiə Nazirinə, Sahil Babayevə də yazılı sürətlə müraciət eləsələr, mənim şikayətlərimə görə mənlə şəxsi qərəzli yaparlar. Mən bilmirəm ki, bu ölkədə bir şəhid evlad kimi hansı orqanlardan müraciət edeyim, mənə dəstək olsunlar. Mən buradan şəhid ailələrinə, Qarabağ ailələrinə, Allah bütün şəhidlərə rəhmət eləsin. Bildirmək istəyirəm ki, baxın görün, bizim bu Azərbaycanda, bu torpaqda bizə dəyər verən yoxdur. Biz səhər müharibə olsa da, müharibə işarətində yaşasaq da, biz gələ gedib şəhid olacaq. Biz gedib şəhid olacaq. Mənim atam bu torpaq yolunda şəhid olsa da, heç bizə gələ dəyər vermədilər. Bu torpaq kasıblarımdır. Bu torpaq yolunda ölən də kasıblardır. Şəhid olan da bu kasıblardır. Baxın görün, bir şəhid evladına Sahil Babayevin verdiyi zülümə baxın. Baxın, Ali Başkomandan. Baxın görün, bir şəhid evladı imdad istəyir, kömək istəyir.